Təsəvvür eləyin indi. Mən 97-ci ildən səfir rütbəsini daşıyıram. Bu təxminən böyük bir müddətdir. Bu müddət ərzində mən nöqsansız işləmişəm. Nöqsanlı işləyənlərin adlarını da siz bilirsiniz kimlər, nöqsanlı işləyiblər. Mən araq çaxır alvırı eləməmişəm, ondan sonra pərdə alvırı eləməmişəm, siqaret satmamışam, ondan sonra vizə satmamışam, bazara haqq qoymamışam və təsəvvür edin ki, əgər mən ciddi nöqsan buraxmış olsaydım işimdə və bu hökumət bunu bilərdi ki, Vahabzadə işində nöqsanlar buraxıb, məni elə belə buraxmazdılar. Birisi başımın onu gətirərdilər mənim. Bunlar çox qarmaq atmışdılar məni ləkə eləməyə, amma bacarmamışdılar. Çünki mən hər zaman suyu düfür-üfür içirəm ona görə ki, mənim familiyama xələl gəlməsin. Hətta xaricdən qayıdanda bütün səfirlər, nəinki səfirlər, diplomatlar belə də, müşavir, birinci kar, hətta texniki işçilər bir maşını alırlar, mən o maşını da almamışdım. Nəyə görə? Pulum çatmamışdı. Buna görə. İndi mənə desin, xahiş edirəm görə bu xarici işlər naziri, mətbuat katibi ümumiyyətlə ağzını açmasın, o bu sahənin adamı deyil. Başqa bir sahədə işə daha yaxşı olardı. Mətbuat katibi deyib ki, İşdən azad olunub. Təsəvvürün bir Moskvanın hədə qorxu gəlməsinə dərhal vətəndaşlarını verdilər Rusun ayağına. Gör biz nə haldayıq. Dərhal dedilər işdən azad eləmişik bunu. Bu nazir də bilmir ki, o səfiri işdən azad eləyə bilməz. Bunu çox gözəl bilir Moskva. Bəlkə Moskva gülüb.